Deməli, hələ 12-dədir. Şeyib şərə tez bura gedim ki, deyə. 5 dəqiqə azaddaysan, yoxsa necə? Həbsim necə keçdi? Biz ki, artıq ikinci dəfədir, biraz öyrəşmişəm. Mən belə gün saymamışam. Birinci dəfə çıxanda internetdə oxudum ki, harbisa yazılar 1040 gün həbsdə olmuşam. İndi 1040 gün yanında 30 gün yəqin ki, heç nədə, yəni normal keçdi, yaxşı keçdi. İlk günlər biraz düzdür, problemlər yaşandı. Sonradan hər şey qaydasına düşdü. Bəs tutulma prosesi necə baş verdi? Nə tər tutdular sizi? Çıxandan artıq 2-3 dəfə çağırmışdılar, hətta 18 mart aparmışdılar Sabun Sarayın baş polis idarəsindən. Biz ki, ayın 17-si buraxmışdılar bizi. Heç 24 saat olmamışdı ki, apardılar Sabun Sarayın baş polis idarəsindən. Biz 4 saat saxladılar. Bir də barmaq silkələdilər ki, sənə həbs eləyəcəyik, deyin. Belə də ki, o barmaqları çox görmüşəm, ona görə də çox təsir eləmədi. Mənə gəldim, yenə öz bildiyim kimi davam etdirdim. Sonra bir dəfə də 12-ci bölməyə çağırdılar. Orada da yenə həmin barmaqlardan bir ikisini qaldırdılar. Praktiki söhbət kimi oldu da, yəni? Profilaktik söhbətlər aparıldı ki, yəni həbs gözləyirlər səni. Haradasa çıxandan 3-4 dəfə aparılmışam bölməyə. Axırıncı, ya 3-cü il, ya da 4-cü bildiyiniz kimi həbs olundum. Ev qapıdan həbs olundu, yoxsa? Hə, evdən gəlib apardılar. Buradan apardılar? Buradan apardılar. Bir saada yaxın 12-ci bölmədə saxladılar. Sonra gəldilər, başqa adamlar gəldi ki, bəs gedirik baş idarəyə, rəis sənlə görüşmək istəyir. Çıxdıq yola, yola çıxandı, gördüm ki, yox da baş idarəyə getmirik. Apardılar Sabun Sarayın məhkəməsinə. Elə həmin polis də orada bəs dedi ki, mən söylüyü, məni təhqir elədi, məni elədi, məni belədi, nəfsə. Hakim də sağ olsun, bir ay verdi. Hakim də qayıt dedi ki, bəs 3 ildən bir ay kəsirin qalmışdı, ciz o kəsiri də tamamladı. Ona əsas gətirərək 30 sutqa inzibati qaydada həbs olundum. Sonra getdim, kameraya girəndə televizora baxırdım, gördüm İlham Əliyevin məhkəmə islahatları haqqında gürültülü çıxışlar verirlər. Mən də bildim ki, yəni gürültülü islahat həmin islahatıymış ki, bəs bir ay kəsirin qalıb, ciz onu da tamamla. Bəs işgəncə faktor oldu. Siz apellyasiya məhkəməsinə gedəndə bildirdiniz ki, vəziyyətim pisdir. O nəyə işarə idi ümumiyyətlə? İşgəncələr bilirsiniz necə? Həbsxana, cəzaçəkmə müəssisəsi, islah məntəqəsi, nə bilim, müvəqqəti saxlama yeri, inzibati həbs olunanların saxlama məntəqəsi. Adının hər nə olmağından asılı olmayaraq, bu tip funksiyanı yerinə yetirən bütün dövlət müəssisələrində işgəncələr var. Bu gün də davam eləməkdədir. Və mən işgəncəyə məruz qalan yeganə insan deyiləm də. Sadəcə olaraq sizlərin, digər dostların, cəmiyyətin aktiv kəsimin verdiyi reaksiya nəticəsində bizə qarşı baş verən işgəncələr dərhal dayandırılır. Lakin elə adamlar var ki, onların müdafiə edən şəxslər yoxdur, onları tanıyan şəxslər yoxdur və uniforma giymiş şəxslər, polis nümayəndələr və yaxud ədli işçilər bundan istifadə edərək insanlara işgəncələr verirlər və daha betər işgəncələr verirlər. Və mən onları görə-görə, indi gəlin burada özüm haqqında başıma gələnlərdən danışıram. Zülmə məruz qalmış qəhrəman obrazı yaradım, yəni bu mənlik deyil. Çünki o insanları görmüşəm, mən o insanların başına gələnlər bilə-bilə özüm haqqında özür danışmaq, yəqin ki, ən azından riyakarlıq olar. Və bir gün saat 3-də, 3 radələrində çıxmalıydınız. Niyə tez? 5 saat olmayı satdım, çatdı. 5 saat tez bıraxdım, hə? Yəqin ki, istəmədilər də. Media gəlsin, valla. Hə, media gəlsin, nə bizim çəkiklə eləsinlər. Təşəkkür edirəm. Dəqiqəm.